Azad. Bu nə evdir qardaşım? 3 sotun içində 4 otaq, özü də geniş 4 otaqdır ya. Qapısı necə asfalt qardaşım. Mərkəzi kanalizasiya sistemi ilə. Məhəmmədinin binaları var. Ha, Məhəmməd dairəsi, Araz Market. Az məsafədə. Qapıdan çıxdın burdan. Əsas yol görsənir qardaşım. Evimizin bünövrəsi, kəməri necə lazımdır inşa olunan evdir. Eyvanlı evdir. Burdan da ki zirzəmisinə gezmək, girmək olur. Əkin sahəsi də saxlayıblar qardaşım orada. Bütün kommunallər də daimidir. Həm evə, həm torpağa kupça, paket kupçadır qardaşım. Bütün otaqların altını rahat gəzər, rahat. Gəl qardaş, gəl. Evimiz də yerdən 4, 8, 10 daş kürsülüdür. 10 daş. Maşallah. Allah xeyir versin. Alana da satana da xeyir versin. Amin. Amin inşallah. Eyvanı da genişdir. Bax, mətbəxdən eyvana çıxmaq olur. Özü də genişdir. Həyətin bir dənə qəşəng burdan da çək. Genişliyi göz qabağındadır. Maşallah, maşallah. Məktəbdir burdadır. Bağçadır burdadır. Nə istəyirsən? Dəhlizimiz. Bir dənə xanımların ən sevimli otağını göstər. Genişliyə bax. Dördün beşi olar. Maşallah. Dördün beşi olar ha. Genişdir. Özün bilirsən də gəlirlər müştərilər deyirlər bizdə mətbəx geniş sal. Bir dənə qonaq otağına bax. Bəh bəh deyir. Həqiqətən, yəni deyir o zəng eləyirlər bizə, gəlirlər müştərilər deyirlər ha. Biz geniş ailəyik, yəni böyük ailəyik, ailədə çox adamıq. Bu onun üçündür qardaş. Qonaqlı qaralı müştərilərimiz üçündür. Gördün qonaq otağını? Burada bizim bir yataq otağımız, yəni ikinci yataq otağımızdır. Genişdir, Azad, gəl ey, çox söyləməklə. Sonra video uzun olur. Otağa elə bax burdan çək, qardaşımsan. Çox gəlməklə qabağa. Burada digər yataq otağımızdır, hamam otağımızdır. İsti döşəməklə, asma tavanla. Stat qiymətimiz də ki 119 min manatdır. Real alıcı endirimimiz də olacaq inşallah. Səhifədə nömrəmiz qeyd olunub. Əlaqə saxlayın, götürək, göstərək. Yeni çıxıb satışa, tez satılacaq. Sağ olun, bu günə bu qədər.